story bölməsində sorğu keçirtdi və tələbələr çox israrlı idi ki, imtihan barəsində post hazırlayaq. Bunlara əməl edən şəxs əmin olsun ki, imtihandan yaxşı nəticə alacaq. Salam, ilk olaraq bunu nəzərdə çatdırım ki, İslam dinində belə bir qaydamız yoxdur ki, insan imtihana hazırlaşmasın, bir dua oxumaqla imtihandan yaxşı nəticə əldə etsin. Allah deyir, səndən hərəkət, məndən bərəkət. Gəlib biz hərəkət eləyək ki, Allah da bizim o əməlimizə, gördüyümüz işə bərəkət qatsın. Sədəqə vermək, imtihandan öncə sədəqə çıxartmaq imkan həddində və nəzir boyun almaq. Nəzir edirsiniz ki, filan imtihandan yaxşı nəticə alırsam, 3 manat, 5 manat hansı ki imkanınız həddədir. O həddə bir fəqirə məsələn yemək verərəm, xəstə uşağa yardım eləyərəm, bunu da eləyə bilərsiniz. Ayətül kürsünü çox olmaq. Həqiqətən ayətül kürsünün misilsiz xeyri faydası var. Həm dərsdən qabaq, həm imtihandan öncə. Bundan əlavə də çalışın həmişə dəst namazda olasınız. İmtihana girməmişdən qabaq da dəst namaz alın. Həmişə dəst namazda olmanın xeyri faydasını da səhifədə paylaşmışıq. İdman etmək. Çalışın gün ərzində öz proqramınızı idman etməyi salın. İnsan nə qədər bədəni möhkəm olarsa, zehni də o qədər yaxşı işləyəcək. Və meyvələrdən istifadə etmək, çərəzlərdən istifadə etmək ki, bunun da yaddaşa təsiri var. Bundan əlavə də yaddaşı gücləndirən amillər, yaddaşı zəiflədən amillər postu da səhifədə var ki, mütləq baxasız. Valideyndən halallıq almaq, valideynin könlünü ələ almaq, əgər onların haqqına girmişsinizsə, onlardan üzr istəyin. Bundan əlavə də onlardan istəyin ki, sizin üçün dua etsin. Öz namazlarında, ibadətlərində əllərini göyə qaldırıb Allahdan sizin üçün xeyirli bir dua etsinlər ki, valideynin duası çox təsirlidir. Nə ac qarına imtihana gedin ki, o aclıq sizə narahatçılıq, zəifliyi gətirsin, nə də tox qarına gedin ki, o tox olanda insan istəmir ki, bir hərəkət etsin. Bundan əlavə də yaxşı yatın, yəni öz yuxunuzu pozmayın, nə çox yatın, nə də az yatın ki, imtihanda yuxusuzluq sizə üz tutmasın. Bu barədə də səhifədə post paylaşılıb. Hansı bir iş ki, sizə əsəb verir, sizi narahat edir, imtihandan geri atır, o şəxslər ki, sizə mənfi enerji verir, imtihan ərəfəsində o şəxslərdən uzaqlaşın, o işlərdən uzaqlaşın və çalışın pozitiv olun, enerjili olun, güləriz olun, özünüzə bilərəkdən mənfi enerji verməyin. Diqqəti imtihana vermək, o qədər pərakəndə işlər var, dostlarla görüşmək, çayxanaya getmək, nə bilim, filan kəslə yazışmaq, ona vaxt ayırmaq, imtihan ərəfəsində imtihana öz fikrinizi, zikrinizi verin. Bu çox önəmli məsələdir ki, bəzən imtihan ərəfəsi də o şəxs gedir, yenə də o pərakəndə, mənasız işlərlə məşğul olur. İmtihan vaxtı məhduddur. Əgər vaxt ayırsaz, ayırdız. Ayırmasaz, bir də o imtihan vaxtı sizə verilməyəcək. Bir də telefondan maksimum dərəcədə imtihan ərəfəsində az istifadə etmək. Mütaliə etdiyiniz məkan aram, sakit olsun. Səsküy olmasın ki, fikriniz yayılmasın. Bundan əlavə də bu oxuduğunuz dərsi, elmi Allaha xatir oxuyun. Pula xatir deyil. Çoxları pula xatir, vəzifəyə xatir oxuyur. Oxuyum ki, gələcədə hansısa yerdə işləyim ki, pul qazanım. Yəni, pula görə elm oxuyur. Allaha görə özünü formalaşdırsın, elmli, savadlı bir şəxs olsun, cəmiyyətə xeyir verə bilsin, fayda verə bilsin. Bu niyyətlə oxuyan azdır. Azərbaycan dilində məsələn imtihanınız var. Kitabı bir dövrə oxuduz, əsas nöqtələri, yerləri, mühüm hissələri. Altından xətt çəkin, plamasterlə sarı rəngdə məsələn xətt çəkin və yaxud da eləyə bilərsiniz ki, bir dəftərə köçürəsiniz əsas hissələri, vacib, önəmli yerləri. Daha təzədən kitabı oxumazsınız, həmin vacib, önəmli yerlərə vaxt ayırarsınız, öz enerjinizi sərf edərsiniz. Bundan əlavə də özünüzə söz verin. Mən otağa daxil oluram. Kitab oxumağa, dərs oxumağa 2 saat telefona əl vurmayacağım, heç bir işlə məşğul olmayacağım. Əgər bir suya da ehtiyacınız varsa, suyu da yanınızda qoyun ki, daha otaqdan çölə çıxmayasınız. Telefonu da otaqdan kənarda yerləşdirin. Özünüzə söz verin ki, mən 2 saat dərs oxumalıyam, yarım saat sonra özümə istirahat verərəm, sonra yenə 2 saat dərs oxuyaram. Həmin 2 saat ərəfəsində başqa bir işlə məşğul olmayın ki, belə etməklə yenə də görərsiniz ki, yaxşı nəticə almazsınız. Valideynlərin vəzifəsi nədir? Övladlarınıza dəstək olun, dayaq olun, enerji verin, kömək olun, xoş söhbət eləyin. Bu ərəfələrdə övladla pis davranmaq, təhqir eləmək, ona stres ötürmək
heç də doğru bir addım deyil. Oxunmasan sənin zəhmətim haram olsun, sən üzr istəyirəm burnundan gəlsin. Bu ifadələri işlətməyin. O övlad bilmir, dərs oxuyum ya bu sözlərə fikir verim. Elə öz zehnində bu sözlər fırlanır. Valideynlər bu ərəfədə dəstək olsun, dayaq olsun, kömək olsun. Təhqir etməsin, onun üstünə getməsin. İmtihan gecəsi, imtihana nə lazımdırsa onları gecə hazırlayın. Dəftər, qələm, ruska indi, saat, üzüy, hər nədirsə. Çünki imtihana insan gedir, görür ki, filan şey yadımdan çıxdı. Artıq gərək qayıtsın və s. böyük problemlər yaşayır. Ona görə də qabaqcadan hazırlıqlı olun. Bundan əlavə də sualı düzgün oxuyun, diqqətlə oxuyun. Sualı düzgün oxumaq isə belə cavabın yarısını əldə etmək deməkdir. Çoxları yaxşı oxuyub, amma sualı düzgün oxumadığına görə düzgün cavab verə bilmir suala. Testi ki qutardınız, yenidən bir dövriyə diqqətlə baxın ki, harda səhv eləmişsiniz, düzgün cavab vermişsiniz. Yəni bir baxış keçirin və ilk asan suallara cavab verin. Çünki o asan sualları bilirsiniz və vaxt da itirmirsiniz. Testdə asan suallara cavab verin və həm də müsbət enerji əldə edirsiniz. Sizə bir ruhiyyə gəlir ki, mən yaxşı cavab verirəm. Belə motivasiya olursunuz, enerji gəlir. Ona görə ilk asan suallara cavab verin ki, vaxt da itirməyəsiniz. Yəni çətin sualları sona saxlayın. İmtahanda qalın geyim geyinməyin və yaxud da imtahan otağındasınız, öz o qalın geyimlərinizi çıxardın. Ona görə ki, qalın geyim insana yuxu verir, insana halsızlıq gətirir və insanın beyni yaxşı aktiv işləmir. Və imtahandan sonra heç kimlə danışmayın. Bu ki, imtahandan çıxırsınız, filan kəs düz vurdun, filan sualın cavabı nədir və s. Ola bilsin, siz bir çox suallara yanlış cavab vermişsiniz. Səbəb olur ki, mənfi enerji alasınız. Fikir eləyəsiniz ki, mən düzgün cavab vermədim. Növbəti imtahana yaxşı hazırlaşa bilməyəsiniz. Ona görə ki, artıq ruhiyyəniz gəlib aşağı. İmtahandan öncə Tövbə surəsinin 129-cu ayəsini 7 dəfə oxumaq. فَاِنْ تَوَلَّوْا فَقُلْ حَسْبِيَ اللّٰهَ لَا اِلَٰهَ اِلَّا هُوَ عَلَيْهِ تَوَكَّلْتُ وَهُوَ رَبُّ الْعَرْشِ الْعَظِيمِ Əgər onlar üz döndərsələr, onlara de, mənə Allah yetər, Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. Mən ona təvəkkül etdim, o böyük ərşin Rəbbidir. Bunu 7 dəfə imtihandan öncə oxumaq və Allaha təvəkkül edin, Allaha sığının. Bunları mütləq qeyd edin. Əgər qeyd etməsəz, yadınızdan çıxar ki, mən hansını əməl etdim, hansını etmədim. Başqa dostlarınıza da tövsiyə edə bilərsiniz, onlara da öyrədə bilərsiniz bunu. Bundan əlavə də gələcək imtihanlarda da dərdinizə dəyəcək. Mütləq ətrafınızda olan tələbələrlə paylaşın ki, onlar da istifadə eləsin, onlar da öyrənsin, onlar da imtihandan yaxşı nəticə əldə etsinlər. Ya Əli, Allah amanında, ləbbeykə ya Hüseyn. Əgər ailə məsələləri, fərdi inkişaf və zihninizdə olan şübhələrə cavab tapmaq istəyirsinizsə, qeyd olunan kanallara abunə olun.